Prezident İlham Əliyev Əli Əsədovun baş nazir təyin edilməsi barədə sərəncam imzalayıb. Qeyd edək ki, Milli Məclis Əli Əsədovun baş nazir təyin edilməsinə razılıq verib. Əli Əsədov 1995-2000-ci illərdə Milli Məclisin deputatı olub. 1998-ci ildə Azərbaycan Prezidentinin iqtisadi məsələlər üzrə köməkçisi, 2012-ci ildə Prezident Administrasiyası rəhbərinin müavini təyin olunub. 2017-ci ildən Prezidentin iqtisadi məsələlər üzrə köməkçisi şöbə müdiri kimi çalışıb. Əli Əsədov Prezidentin 2019-cu ildə imzaladığı sərəncamla Azərbaycanın baş naziri təyin edilib.